великий российский реформатор, царь Петр Великий, в одном из своих указов написал следующее. Любопытно звучит. Армян, как возможно, приласкать и облегчить, в чем пристойно, дать, дабы охоту для большего их приезда. Прошло всего-то ничего. 300 лет. Сказано, сделано. И уверяю вас в том, что, что Армения не чувствовала себя брошенной, забытой. И Россия сделала все, чтобы этого не было. Сам факт непризнания Карабах, в том числе со стороны Армении, он существенным образом накладывал отпечаток на ход событий и на его восприятие. Пашинян! Ne oldu be? Bu ne oldu Paşinyan diye sen birçok iller arasında dillerde kalacaksın. Ne oldu Paşinyan? Yol çekirdin Cebrail'a. Reks elirdin. Ne oldu be status? Cehenneme gitti status. Göre gitti status. Görme gör oldu status. Yoktu status. Da olmayacak. Maşallah. Öterim Prezident Selam Ali Başkanı'ndan. Azerbaycan Respublikası'nın devlet bayrağı Şerbezan şehrinde dalgalanmaya başladı. Yaşasın Azerbaycan. Yaşasın Selam Ali Başkanı'ndan. Bravo. Başkanı'ndan. Sağ ol uşakla. Odun, odun. He. Yanmadı. Ulan bayrağı da geldi. Ben demişim ki biz güç topluyorduk ve bu gücü toplamışız. Biz bu gelebeni hem peşekarlık, kahramanlık hesabına, aynı zamanda milli ruh hesabına kazanmışız. Biz haklıydık. Hak, adalet bizim tarafımızdaydı. Ve bizim asker ve zabitlerimiz hücuma geçende bir amalla yaşayırdı ki öz doğma torpaqlarını işğalçılardan azad etsin. Ve noyabrın 10'unda Ermənistan məcbur olub kapitulyasiya aktına imza atıb. Ve bu kapitulyasiya aktına göre bir güllə atmadan Kəlbəcər, Laçın ve Ağdam rayonları Azerbaycan'a qaytarıldı. Azerbaycan bayrağı orada kaldırıldı. Bu onu göstərir ki, biz müharibəni həm döyüş meydanında, həm siyasi müstəvidə qazanmışıq. Halbuki bir çoxları, xüsusilə bu məsələlə məşğul olan vasitəçilər dəfələrlə demişlər ki, münaqişənin hərbi həlli yoxdur. Amma biz sübut etdik ki, münaqişənin hərbi həlli var. Əks təqdirdə bu nə hərb, nə sülh vəziyyəti elə bundan sonra da 30 il davam edə bilər. Ne kadar biz buna dözə bilərdik? Ne kadar səbir göstərə bilərdik? Dəfələrlə mən demişdim ki, Azərbaycan xalqının səbri tükənir. Və əgər Ermənistan öz xoşu ilə işğal edilmiş torpaqlardan çıxmasa, biz onları oradan qovacağıq.